Kuşum imkanlı adam ne yok. Bak aksız adı şeyine. Elektron. Mongolun canına bak adam. Bu toyuklara bak. Ha burada niye kalmırız ya? Penceresine. Oo bura bak. Ha. Abi gel buraları çek. Altı sen hepsini vereyim. Ha bu penceresine. Buranı vırıplar ya ama. Yoksa yandırıplar bizimkiler. Aa biz buradan ya ay sərin də vurublar ya. Bu yəqin topla zatla vurublar. İçi baş yanıb. Burada uşaqlar. Bunun mənzərəsinə bax elə. Nə var şəhid? İnşallah elə qismət ola. Hansı bir yaxşı qardaşım. Bəli. 052. Abi ben kombisiz adı. Tovuz ha virus. Mənim səsimi çəkdi. Ne videomu çəkdi mənim telefonum. Allah da bundan çək.